Salam əziz izləyicilər, mənim adım Dr. Emil Yusifov, mən göz xəstəlikləri uzmanıyam. Bugünkü konumuz lazer göz əməliyyatlarıdır. Bildiyimiz kimi lazer göz əməliyyatları eynəkdən qurtulmaq üzrə olan lazer göz əməliyyatları buynuz qişanın şəkilini dəyişdirməklə baş verir. Kəsili və kəssiz əməliyyatlarımız var. LASIK PRK, NOTAŞ PRK dediyimiz əməliyyat qrubudur. Kəsili əməliyyatlar isə LASIK əməliyyatlarıdır. Xəstələr üçün LASIK əməliyyatı daha yüngül, daha ağrısız və daha konfortludur. Təbii ki, biz bu əməliyyatları etmədən öncə xəstənin gözünü müayinə edib, o müayinə nəticələrinə görə bu əməliyyatları edirik. Hər xəstənin öz gözünə uyğun əməliyyat yöntəmi seçilir və o gerçəkləşdirilir. LASIK əməliyyatlarının iki əsas qrubu var. Biri kəsi, buynuz qişa kəsisi mikrokeratomdan aparılır. Buynuz qişanın üzərindən soğan qabığı qalınlığında bir kəs eləyirik və bu kəsini mikrokeratomla eləyirik. Bu standart LASIK əməliyyatıdır. Bir də femtolasik dediyimiz cərrahi var. Femtolasikdə kəsini artıq lazer aparatı özü aparır. Femto saniyə lazerindən aparılan kəsilər təbii ki, standart LASIK-a görə daha güvənilir, daha sağlam bir flap verir bizə. Bu da o deməkdir ki, əməliyyatdan sonra xəstə nəticələri təbii ki, biraz daha üzgüldürücü və daha güvənilir bir cərrahi olur. Femtolasik cərrahiyyəsi lazer texnologiyasında son sözdür və biz bu əməliyyatları icra edirik və xəstələrimizi bu yöntəmdən əməliyyat edib eynəkdən azad edirik. Bugün biz femtosaniyə lazeri ilə femtolasik əməliyyatı gerçəkləşdirəcəyik. Xəstəmiz gənc, 22 yaşında bir xanımdır. Mənfi 5 nömrəsi var və mənfi 2 astigmatı var. İnşallah əməliyyatı gerçəkləşdirdikdən sonra o pasiyentimizi eynəkdən azad edəcəyik. Hal-hazırda buynuz qişanı görürük. Buynuz qişanın üstündə kəsi dizaynı olur və dizaynı tamamlandıqdan sonra biz kəsini gerçəkləşdirəcəyik. Kəsi icra olunduğu an buynuz qişanın ağardığını görəcəksiniz. Bundan sonra biz ikinci bölümə, yəni buynuz qişanın yontma prosedurasına keçirik. Buynuz qişanın yontulması WaveLight 500 cihazı, Alcon şirkətinin WaveLight 500 cihazından olacaq. Bu cihaz günümüzdə dünyanın ən tez işləyən lazer cihazıdır. Bizim üçün lazer prosedurası sırasında həm lazer cihazının tez işləməsi və o an toxumanı qoruması çox böyük önəm daşıyır və bu cihaz hər iki funksiyanı çox yüksək şəkildə gerçəkləşdirir. Əməliyyatımız yekunlaşdı. Biz pasientimizə eynəksiz həyat arzulayırıq. Bizi izlədiyiniz üçün təşəkkür edirik.